Yeni növ koronavirus dünya iqtisadiyyatına 347 milyard dollara başa gələ bilər. Asiya İnkişaf Bankının hesabatına əsasən epidemiya inkişaf edən Asiya ve dünya miqyasında iqtisadi artımın bu il düşəcəyi gözlənilir. Asiya İnkişaf Bankı COVID-19'un 2 ay davam etməsi nəzərdə tutan ən yaxşı senarisinə görə dünya iqtisadiyyatına maliyyətin 76.6 milyard dollar, 3 ayda 156 milyard dollar və 6 ayda 350 milyard dollara yaxın olacağını proqnozlaşdırır. Global iqtisadiyyatda ən yaxşı senariyo isə %8%, mülayim senariyaya görə 0,18%, ən pis senariyaya görə isə 0,14% azalma olacağı təxmin edilir. Hər üç senaryoda da Çinə xərci baş verəcək global xərcin üstdəki faizlə bərabərdir. Koronavirus dünya iqtisadiyyatı ilə bərabər Azərbaycan iqtisadiyyatına da böyük mənfi təsir göstərib. Koronavirus pandemiyasının, həmçinin dünya enerji və səhm bazarlarında baş verən kəskin dalğalanmaların, milli iqtisadiyyatı mənfi təsirlərin qiymətləndirilməsi, pandemiyadan zərər çəkməsi ehtimal olunan iqtisadi fəaliyyət sahələrinin müəyyən edilməsi, yaranmış vəziyyətin yaxın və orta müddətlərdə ölkənin biznes mühitinə mənfi təsirin azaldılması məqsədi ilə müvafiq təkliflərin hazırlanması üçün işçi qrupunun iclası keçirib. İşçi qrupunun rəhbəri Nazir Mikail Cabbarov pandemiyanın qarşısının alınması istiqamətində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən təxirə salınmaz tədbirlər barədə məlumat verib. Nazir qeyd edib ki, yaranmış şəraitdə milli iqtisadiyyata bir sıra faktorlar təsir edir. Bu pandemiyanın bilavasitə təsiri altında dünya iqtisadiyyatında və xarici ticarət əlaqələrində müşahidə olunan durğunluq, dünya enerji bazarlarında neftin qiymətlərində kəskin dalğalanmalar, həmçinin pandemiyanın yayılmasının qarşısının alınması məqsədi ilə həyata keçirilən məhdudlaşdırıcı tədbirlərlə bağlı iqtisadi fəaliyyətin azalmasıdır. Bütün bu amillər bir sıra iqtisadi fəaliyyət sahələrində özünü daha qabarıq göstərir. Nazir Mikail Cabbarov mövcud şəraitdə pandemiyadan ən çox zərər çəkən fəaliyyət sahələrinin, o cümlənin iqtisadi artımı və məşğulluğu formalaşdıran əsas sahələrin müəyyənləşdirilməsini, ölkənin iqtisadi və maliyyə dayanıqlığının gücləndirilməsi, dövlət tərəfinə atıla biləcək addımların və dəstək tədbirlərinin istiqamətlərinin dəqiqləşdirilməsi üçün qısa müddət ərzində işçi qrupunun intensiv və böyük həcmdə iş aparılmalı olduğunu çatdırıb. İlkin mərhələdə ən çox mənfi təsirə məruz qalan turizm, otelçilik, ictimai yaşa, əyləncə, nəqliyyat, ticarət və s. kimi ümumilikdə təxminən 12 fəaliyyət sahəsi müəyyən edilib. İqtisadiyyat Naziri vurğulayıb ki, dövlət çevik və operativ qərarlar qəbul etməyə hazırdır. Bununla belə zərər çəkən fəaliyyət sahələrinin dəqiq müəyyən edilməsi üçün ilk növbədə aydın və şəffaf qiymətləndirmə meyarları hazırlanmalıdır. Bu meyarlar həm sahəvi, həm də subyektlər üzrə ümumi və spesifik xarakter daşıya bilər. Qeyd olunur ki, dəyilmiş zərərin qiymətləndirilməsi üçün sahibkarlıq subyektlərinin hesabatları və dövlət qurumlarında olan göstəricilərin dərin təhlilinə zərurət var. Bu, həmçinin mart ayı üzrə təqdim olunacaq maliyyə hesabatlarının təhlili ilə müəyyən ediləcək. Hazırda İqtisadiyyat Nazirliyinin bütün strukturları, biznesin subyektləri, orta və iri biznes, sahibkarların ictimai birlikləri və iqtisadlaşmış assosiasiyalarla görüşlər keçirilir. Müzakirələrdə bildirilib ki, Azərbaycan hökuməti dəstək tədbirlərinin müəyyən edilməsi zamanı, həmçinin yaranmış şəraitdə dövlətin çağırışlarına adekvat cavab verən, iş yerlərinin və əmək haqqı fondunun azalmasına yol verməyən, fəaliyyətini şəffaf quran və sosial məsuliyyət nümayiş etdirən hüquqi şəxslərə və sahibkarlara üstünlük verəcək. Ölkədə iqtisadi artımın davam etməsinə dəstək göstərilməsi kompleks tədbirlər sistemini əhatə edəcək. Bu iqtisadiyyatda likvidliyin təmin edilməsi, sahibkarlara vergi güzəştləri və tətillərin verilməsi, dövlətlərin kreditləşdirmə resurslarının əl çatanlığının asanlaşdırılması, maliyyə bazarlarının sabitliyin qorunması, ünvanlı dövlət sifarişlərinin sisteminin tətbiqi və s. kimi istiqamətləri əhatə edəcək. İclasda qeyd olunub ki, dövlət ölkə vətəndaşlarının sağlamlığının qorunması, əhalinin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə qısa müddətli iqtisadiyyatın daralmasına səbəb ola biləcək iqtisadi aktivliyin azaldılması kimi məcburi addımlara gedəcək. Dövlət bu prosesi qarşılamağa hazırdır və yaranmış şərait həmçinin pandemiyanın yayılmasının qarşısının alınmasından sonra iqtisadiyyatın yeni bir inkişaf xətti olaraq görməkdədir. Daxili tələbat ödəyən və xarici idxalı əvəzlərin istehsal və emal sahələrinin bu istiqamətlərdə yeni istehsalın qurulması təşviq ediləcək. İşçi qrupunun üzvlərinə zərər çəkən sahələrin müəyyən edilməsi üçün 3 gün ərzində zəruri meyarlara və tətbiq ediləcək vahid yanaşma metodikasına dair təkliflərin hazırlanması tapşırılıb. Qeyd edək ki, işçi qrupunun üzvləri sırasına maliyyə, əmək və əhalinin sosial müdafiəsi, kənd təsərrüfatı, mədəniyyət, energetika, nəqliyyat, rabitə və yüksək texnologiyalar, ekologiya və təbii sərvətlər nazirlərinin müavinləri, Qida Təhlükəsizliyi Agentliyi, Dövlət Turizm Agentliyi, Dövlət Gömrük Komitəsi, Dövlət Statistika Komitəsi, Mərkəzi Bank və digər mərkəzi icra hakimiyyəti orqanlarının rəhbər şəxsləri və sahibkarların ictimai biliklərinin nümayəndələri daxildir. Bu tərz videoların davamının gəlməsi üçün videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.